İlhamə Quliyeva hamilə idi, ösüdəki izlətmirdi. Paltarını dartırdı ki, halı görünsün. Hər qadın kimi ərə getmək istəyirdi. Onu da bacarda birinci dəfə Fayq adlı oğlana ərə getdi. Çox yaxşı oğlan idi. Ümumiyyətlə övlad olmalı idi. Xəstəxanaya getdi. 2 aydan sonra mən də Zümrüdünlə ortada idim. Çox şeylər eşitdim. Təəssüf ki, xəstəxanaya cüt gəldi, amma tək çıxdı. Bilərəkdən tələf etdi. Çünki həmin adam sözdə verməmişdi. Bu sözləri xalq artisti Flora Kərimova onun sirri verilişində deyib. Sənətçi mərhum xalq artisti İlhamə Quliyevanın ünvansız uşaq dünyaya gətirmək istəmədiyini deyib. Hər bir qadın kimi İlhamə ana olmaq istədi. Düşünürəm ki, ünvansız uşaq dünyaya gətirmək istəmədi. Bəlkə də perspektivsiz münasibətə görə edib bunu. Nə qədər acidil, acıqanlı olsa da qadındır. O da bir ocaq sahibi olmaq istəyirdi. Ancaq qisməti qismət xassiyyəti isə xassiyyət değildi, deyə o bildirib.